Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bugün sizləri Mərdəkandan, Amaş Yuvalan ərazisindən salamlayıram. Belə deyim, dəniz yolu, bir də Şuvalan Parkdan, McDonald'dan üzü dənizə düşəndə, Şuvalan Parkdan dənizə düşən trampolinlər küçəsinə çatmamış Şuvalan villaslar var, hansı ki orada 7-8 dən villa var, onu buranı gedib gələn insanlar, müştərilər, burada yaşayanlar tanıyır. Onunla qarşı-qarşıya, ondan əlavə olaraq da bizim Elmir Əmlakın tikdiyi ev var idi, hansı ki ağ ev. Orada mənim çəkilişlərim çox olmuşdu ərazi olaraq. Həmişə ona yaxın olan çəkilişlərimi çox eləyəndə deyirəm, ona yaxın ərazidə hal-hazırda 5 dənə hazır ev şəhərcik var, bir kiçik bir sitə şəhərcik var. Oradan sizlərə bir ev təqdim edəcəm. Amma bu sitənin içərisində hal-hazırda 1, 2, 3, 4, 4 dənə ev hal-hazırda hazırdır satışa çıxıb. Satışa çıxan evlər. Bugünkü gündə 4 sot, 5 sot, 5,5 sotun içərisində inşa olunmuş evlərdir. Əlavə olaraq evlər də hal-hazırda tikinti gedir, satışa çıxacaq. Paket sənəddir. Torpağın da evində kupçası var. Bu ev hal-hazırda deməli 5,5 sotun içərisində inşa olunmuş bir evdir. 265 min manat start başlanğıc qiymətdir. Başqa evlərin də qiyməti 250 min, 255 min, 260 min. Bu isə 265 min başlanğıc qiymətli endirim olunacaq. Hər bir evdə endirim olunur. Bizim təqdim etdiyimiz evlərin, qiymətlərin ev sahibləri deyir. Biz təqdim eləmirik. Biz təyin eləmirik, yəni ev qiymətlərini. Ev sahibləri deyirlər, biz də onları sizə çatdırırıq. Evlərin qiymətinin hamısında ev sahibləri endirim edirlər. Baxın, belə bir avtomatik olaraq darvaza, gözəl bir, geniş bir şəhərciyin içərisindən sizləri salamlayıram. Gələcəyinə inşallah obusu evlərin də çəkilişini edib sizlərə təqdim edəcəm. Burada 2 maşın saxlamaq üçün qaraj, üstü bağlı qaraj, işıqlandırması var. Hal-hazırda biz evimizin qarşısına keçdik, həyətin ön hissəsinə. Yaşıllıq zonası landşaft sahəsidir. Dekorativ ağaclar, şam ağacları və yaşıllıq zonası salınıb. Sağ tərəfi sizlərə göstərəcəm. Sən gəlmə, buradan da çək, mən göstərim. Yaşıllıq zonamız evin arxa hissəsinə kimi gedir. Arxa hissəsində, evin yan hissəsində burada hal-hazırda göründüyü kimi kombi dolabı yerləşir. Hansı ki, evin kombi dolabı orada yerləşir. Evin ön hissəsində isə, ön hissəsində həyət üçün nəzərdə tutulmuş həyətin ayaq yolusu. Yəni ki, belə deyim, tualeti. Ondan əlavə olar deyirəm, sanitar qovşağı yerləşir. Belə pis çıxmasın deyənə hər deyilişdə mən dedim, sanitar qovşağı, ayaq yolu və yaxud da tualet. Dilimizdə bəzi deyilişlər var, onları demək istəyirəm sizə, biləsiniz. Bura isə döşəməsi yox, isti döşəmə deyil, düzün sizə deyim. Bu söhbətgahın içərisi, daxili isti döşəmə deyil, döşəməsi. Amma içərisində manqal, altı dolablar, burada qaz sobası, su hövzəsi, hamısı hazır vəziyyətdə. Bir də mətbəx mebeli, həyət üçün nəzərdə tutulmuş mətbəx mebeli yığılıb. Ön hissəsi cam balkon, yan hissəsi cam balkondur. 3 metrənin 7 metriyə olan filtrli hovuz tam hazır vəziyyətdədir. Bir daha söyləyirəm, sənəd paket sənəddir. Bu yaşayış sahəsində, bu yaşayış sitədə, belə deyim, yaşayış kompleksində, şəhərciyində 250 mindən 265 minə qədər olan evlərimiz hal-hazırda satışa çıxıb. İndi isə keçək evimizin daxilinə. Gedək evimizin daxilinə. 4 baş üstündə, hündürdə, kürsülü inşa olunmuş bir evdir. Buyurun, keçdik evin daxilinə. Keçən kimi sağ tərəfdə dolab. Baxaq, dolab. Bəzənmə güzgüsü, aynası, asılğan. Bunun arxasında mətbəx otağı. Maşallah, iki gözlü soyuducu üçün yer ayrılıb, mətbəx mebelin içərisində. Sobalar üçün, paltar yuyan və yaxud da qab yuyan maşın üçün, iki gözlü əkiz su hövzəsi, qaz
sobası dört gözlü aspirator. Pəncərə, hamısı vitraj pəncərə birbaşa hovuza baxır. Üç mərtəbəli mətbəx mebelidir. Ev bütöv olaraq isti döşəmə ilə təmir olunur. Bir daha söyləyirəm, ürəyinizi sıxmayın. İnşallah, qiymətdə indirim olmayacaq. Qardrob. Evin daxilində yığılan qardrob otağıdır. Mebel yığılıb, hazırdır. Üzr istəyirəm. Ümumi sanitar qovşağı. Yanmadı. Yanma. Genişdir sanitar qovşağı. Böyüdür. Bütün sistemlər hamısı divar içi çəkilib. Birinci yataq otağı. Evin daxilində 3 yataq otağı var. Əziz və dəyərli izləyicilərimiz, sizlərə onu çatdırmaq istəyirəm ki, məlumat üçün bildirim. Evin daxilində divarlarda işlənilən bütün rənglər hamısı rəngdir. Boyalardan istifadə olunur. Sədəf boya və emulsiyadan. Divar kağızı vurulmayıb. İkinci yataq otağı. Üçüncü yataq otağı. Və üçüncü yataq otağının daxilində sanitar qovşağı. Şuvalanda Trampolinlər küçəsində yerləşir. Bu şəhərci 72 sotun içərisində inşa olunub. Bu şəhərci böyük bir şəhərci olacaq, əziz izləyicilərimiz. Qorunan və bütün hər tərəfdən bağlı olan bir şəhərci olacaq. Bu şəhərciyin bir giriş-çıxış küçəsi var. Şlambam qoyulacaq inşallah, burada kim yaşayırsa həmən küçədən istifadə edə biləcək. Əlavə olaraq, yəni qırağdan, kənardan bu küçəyə, bu şəhərciyə heç kim girə bilməyəcək. Girə bilər, əlbəttə ki, yəni bura qorunan bir ərazi olmayacaq. Qonağı gələn, burada yaşayan ev sahiblərinin yanına gələn insanlar hamısı gəlib gedəcək. Amma əlavə olaraq, tam olaraq bir gözəl bir, kiçik bir şəhərci 72 sotun içərisində. Torpağın da, evin də küpçəsi var. Bugünkü gündə isə 265 min manata bu ev satılır. Bundan da ucuz evlərimiz var burada. Çox sağ olun. Bizi izlədiyiniz üçün izləməyə davam edin. Abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.